Salamlar, vaxtınız xeyir olsun. Mən İnnovativ Təhsil Mərkəzinin Azərbaycan dili ədəbiyyat müəllimi Afaq Xəlova. Bugün bir neçə sualın izahına baxacağıq. Sual 1-dən başlayaq. Xəbər yerində işləndikdə yalnız üçüncü şəxsin təkində işlənə bilər. Gəlin baxaq. Biz bilirik ki, say və əvəzlik bütün şəxslər üzrə, məsələn, gələn mənəm, dəyişə bilir. Gələn mənəm, gələn sənsən, birinci, ikinci, üçüncü şəxslər üzrə dəyişdirə bilirik. Məsəl və feili bağlama. Biz bilirik ki, feilin təsvirlənməyən formalarından feili bağlama ümumiyyətlə xəbər vəzifəsində işlənə bilmir. Məsəl və şəxssiz feil. Biz demişdik ki, məsəl şəxsə görə dəyişmir, yalnız üçüncü şəxsin təkində xəbərli şəkilçisi qəbul edə bilir. Məsələn, məqsədim oxumaqdır. Bir də şəxssiz feillər. Şəxssiz feillərin xəbəri neçənci şəxsdə olurdu? Yalnız üçüncü şəxsin təkində olurdu. Ona görə də cavabımız nə olacaq? C bəndi olacaqdır. Sıx və düz sözləri hansı düzəltmə sözünün tərkibində? Gəlin baxaq. Adətən burada uşaqlar şaşırlar. Sıx və düz sözlərinə gəlin baxaq. Məsələn, tutaq ki, sıxılmaq, sıxdırmaq və yaxud da sıxlaşmaq. Bu tipli feillərlə qarşılaşdıqda biz bilirik ki, sıx sözü, düz sözü, istər qurumaq sözü amonim sözlərdir. Söz kökləri amonim olduğuna görə burada bir çaşqınlıq yaranır. Söz kökünün feil ya da adlardan olduğunu qarışdırırlar. Deməli, bunu bilməyin ən asan yolu üzərindəki şəkilçi ilə yola çıxmaqdır. Gəlin baxaq görə ıl şəkilçisi, laş şəkilçisi. Bu zaman həmin şəkilçiləri digər sözləri artırıb yoxlaya bilərik. Məsələn, ıl şəkilçisi nəyə artırılır? Gəlin baxaq. Deyirik ki, baxılmaq, yazılmaq. Bu tipli feillərdən görə bilirik ki, ıl şəkilçisi feillərin üzərinə artırılır. Deməli, sıxılmaq feili sıx feilindən əmələ gəlmişdir. Dır, eyni zamanda, məsələn, yazdırmaq, baxdırmaq, sıx sözü amonim olduğuna görə bu şəkilçiləri digər sözlərin üzərində rahatlıqla yoxlaya bilərik. Laş şəkilçisini yoxlayaq. Görək nəyə artırılır? Deyirik ki, yaxşılaşmaq, yaxşılaşmaq, salamlaşmaq və s. Laşna şəkilçisindən gördük ki, laşna şəkilçisi adlara artırılan bir şəkilçidir. Deməli, sıx sifətinin üzərinə gəlir. Bu yolla düz sözlü də, quru sözlü də rahatlıqla yoxlaya bilərik.